Salam, Real TV-də Azərbaycanın əməkdar incisənət xadimi, şair, tərcüməçi, kino jurnalist Eyvaz Borçalının profilidir. Eyvaz müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. İllərdən sonra sizi görmək nəsib oldu bizə və doğrudan da çox maraqlandıran mövzular var, suallar var. Eyvaz müəllim, gəlin ilk növbədə ondan başlayaq ki, biz müasir dövrümüzə, bu müasir gəncliyə, ümumiyyətlə, bax, bu indiki topluma Eyvaz Borçalını necə təqdim etməliyik? Yəni, tərcümə halınızın ən belə parlaq sətirlərindən istəyirik, danışasınız. Hələ ki, yaddaşların künc bucağında qalmışam, yada düşürəm, bu özü böyük bir nemətdir. Qaldı təqdim etməyə özümü, mən özüm də bilmirəm. Mən poeziya sahəsində, poeziya tərcüməsi sahəsində xidmətlərim olub, işləmişəm. Onlarla orijinal kitablarım, onlarla tərcümə kitablarım çıxıb və hamısı da normal qarşılanıb. Amma mənim bütün həyatımda, yaradıcılığımda daha parlaq, insanların zihnində, yaddaşında qalan epoxa mı deyim, dövr mü deyim, Mozalanda işlədiyim dövr qalıb. Və Mozalanla bağlı çoxlu xatırlatmalar var, xatırlamalar var. Elə bu il Mozalanın 50 illiyi tamam olur. Bəli. 1971-ci ildə. Eyvaz müəllim, siz Mozalana qədər elə kinostudiyanın redaksiya heyətində üzvünüz. Çox az, bəli. Məhz necə oldu ki, yeni açılmış bir kino jurnala məhz Eyvaz Borçalını təyin edirlər? Yəqin nəzərə alıblar ki, elə jurnalın fəaliyyətə başlamasından mən fəal iştirak eləmişəm. Jurnalın redaksiyasında fəal iştirakım olub. Süjet yazmışam, yaxşı bir süjet alınıb, nə çəkirsən aldı. Belə, elə bir böyük də maaşında filan da böyük də fərq yox idi. Eyni maaşdır. Sonra məni o vaxt Allah rəhmət eləsin, Ədil İskəndərov çağırdı yanına. Dedi, qada, komitədən də məsləhət verirlər. Bu mənim üçün yenilik oldu. Mən də istəyirəm ki, Mozalanı sən işlədəsən və layiqincə işlədəsən. Tələb olunan təhər. Ümumiyyətlə, Mozalanın fəaliyyəti qıcıqlandırırdımı o dövrdə kimlər isə? Kinostudiyada rəhbərlik dəyişdi 74-də. Və yeni rəhbərlik yeni komandasını yaratmaq fikrinə düşübmüş. Allah rəhmət eləsin, çox yaxşı adam idi, amma ilk zadı idi, onu demək olmaz, Cəmil Əlibəyov. Bəli. O, eşitdim ki, özünün kadrını gətirmək istəyir və bir vaxt Azərbaycan Gəncləri qəzetində işləmiş adamlar, ondan sonra Kirpi jurnalında işləmiş adamlar, kinostudiya ayaq açdı. Hiss elədim ki, belə hazırlıq gedir. Aradan bir xeyli keçmək, 5-ci nömrəni buraxmışdım. İstehsalat, yəni ekranlara. Bir də xəbər gəldi ki, mərkəzi komitədə, büroda o vaxt ki, birinci katib, mərhum Heydər Əliyev, üzünü büro üzvlərinə tutub, deyib ki, siz Mozalana baxırsınız mı? Onlar da heç biri baxmayıb, deyib ki, baxın, yaxşı jurnaldır. Və bu söz sədə yayıldı və mənim deməli
yolum açıldı da 20 adam getirmeli olmadılar. Növbəti ildə jurnalın fəaliyyətini möhkəm yaxşı qiymətləndirdilər. Deməli, bir iki dəfə Mərkəz Komitədə hallandırıldı. Bir iki dəfə Respublika Fəallar Yığıncağında Heydər Əliyev tərəfindən hallandırıldı ki, belə jurnal var, kəskin işləyir. Və həmin zaman bizim redaksiyanı, redaksiya heyətini Qızıl Qələm mükafatına təqdim elədilər. Dedilər ki, kollektiv olmaz, bir nəfər ya iki nəfər. Nəysə, mənlə mərhum Sadıq Babayevi təqdim elədilər və o il biz Qızıl Qələm mükafatını aldıq. Azərbaycan filmə iki rəhbərlik eləmişsiniz. Amma o biri direktorlarla müqayisədə, direktorların fəaliyyətdə olduğu müddətlə müqayisədə bu az bir müddətdir, iki il. Niyə görə iki il rəhbər oldunuz cəmi? Niyə az oldu? Bəli. Dövr belə bir dövr idi ki, kinostudiyada başqa millətlər çoxluq təşkil edirdi. Başqa millətlər deyəndə ən çoxu da ermənilər buluşmuşdu. Azərbaycan film mən belə qərara gəldim ki, burada kadr məsələsində Adil İskəndərovun işini davam etdirmək lazımdır. Yəni, çalışmaq lazımdır ki, milliləşsin. Mənə qədər filmlər rus dilində çəkilirdi, sonra Azərbaycan dilinə dublyaj olunurdu. Hətta belə olub o vaxt. Bəli. Onun da səbəbi buydu ki, məsələ, hər filmdə azı bir-iki nəfər çağırılmış aktyorlar iştirak edirdi. O çağırılan aktyorların xatirinə Azərbaycan aktyorları da mətni rusca deyirdilər. Və ilkin materialların əsasında film yığılırdı və sonra dublyaj olunurdu. Və burada da təbii ki, dil cəhətdən bir xeyli fərqlənirdi. Yeri gəlmişkən onu deyim ki, bu cəhətə çox böyük fikir verirdi rəhmətlik Yusif Səmədoğlu, o onda kinostudiyanın deməli baş redaktoru işləyirdi. Eyvaz müəllim, siz kinostudiyadan sonra Kirpi jurnalına gedirsiniz, sizi ora təyin edirlər. Özümdən xəbərsiz. Sizdən özünüzdən xəbərsiz. Nə üçün özünüzdən xəbərsiz? Kinostudiyada müəyyən hallar var idi. Mən o qüsurlar, nöqsanlar var idi. Onların aradan qaldırmaq istəyirdim və bu da bir sıra qüvvələrin xoşuna gəlmirdi. Adam var idi ki, eyni əsəri üç dəfə təqdim eləyib, ayrı-ayrı adda. Maraqlı bir faktdır. Mən bunun qarşısını aldım və böyük həngamə qalxdı. Həmin müəllif, həmin adam və mən də bir ucudan demək, yavaş-yavaş ermənilərdən kinostudiyanı tarayıram. Məndən mərkəzi komitəyə, birinci katibə yox, ikinci katibə, həmişə ikinci katib rus olub. Kanavalova. Birbaşa Kanavalova məktub yazıblar ki, daha doğrusu məktub yazıb ki, həmin müəllif, indi həyatda yoxdur, həyatda olsaydı adını da çökərdim, görmürəm.
ki bəs bu burada millətçilik eləyir falan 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 böyle şeyler. Kanavalov da təcili bir komissiya yaradır. Mərkəz Komitənin komissiyası kinostudiyanın kadr məsələləri yoxlanılsın. Sizin dövrünüz? Benim dövrüm. Allah rahmet eylesin. Vefa Quluzadəni deməli komissiyanın rəhbəri şey ediblər. Sonra Respublika Həmkarlar İttifaqının katibi bir onu bir de bir başka Xalq Nəzarəti Komitəsindən bir nəfər. Bu üç nəfərə həvalə olunub. İndi istəməsin, Vəfa Quluzadə mənim xatirim istəyirdi. Zəng elədi ki, belə təşvişə düşmə, belə bir əhvalat var. Ciddi məsələdir. Amma bunu necə yoluna qoymaq lazımdır? Sən işlərini düz tut. Dedi ki, Kamran Mamedov işte məsləhət bilir ki, sən yerini dəyişəsən. Dedim, mən yerimi dəyişmək istəmirəm. Elə bir fikrim yoxdur. Geri qayıtmaq istəmirəm. Xoşuna gəlmişsə məni azad eləsin işdən. Mən də çıxım gedim işim bilərəm. Beləcə qaldı məsələ. Heç nə bilim xaricdə ikən Kirpi Jurnalında boşalıb, rəhmətli Şamil Xurşud rəhmətə gedib, jurnalın xurşudu. Belə qərara gəliblər ki, elə məni Kirpi Jurnalına başladıb. Elbaz müəllim, siz siyasi fəaliyyətlə də məşğul olmuşsunuz və Vətəndaş Həmrəli Partiyasının yaradıcılarından biri kimi təqdim olunursunuz mənbələrdə. Əvvəllər, oyunlərdə. Bu haqda istərdiyim biraz danışmaq. Ümumiyyətlə, 90-cı illərə təsadüf edir də bütün bu proseslər. Nəcə siyasətin arxasınca tam getmədiniz, tam siyasətlə məşğul olmadınız? Yəni, elə bir ki, bir natamamlıq var o tərcüməyə halda siyasi fəaliyyət məsələsi dolğun deyil. O partiyanın yaradılmasında iştirak elədim. Çünki o partiya Sabir İslamxanlının rəhbərliyinlə deməli o ilkin təşkilat komitəsində rəhmətlik Nüsrət Kəsəmənli, ədəbiyyat adamları, şairlər ki, Vətəndaş Həmrəliyi çalışmaq lazımdır belə bunu. Yaxşı. Sonra aləm qarışdı. Mən başa düşəndə ki, bu siyasət aləmi çox da asan deyil. Nəinki asan deyil. Mənim üçün, mənim nöqtəyi nəzərimcə mənə yad olan. Eyvaz müəllim, Kirpi Jurnalına baş redaktor təyin olunandan sonra Eyvaz Borçalı hansı xidmətləri göstərdi? Jurnalın dəyişilməsi, jurnalda yeniliklər baxımından hansı işləri gördünüz? İşə başlayanda baxdım, gördüm ki, burada hamı ağalıq eləyir, hamı alverinə məşğuldur. Təsəvvür edin ki, korrektor Kirpinin vəsiqəsi ilə gedib İspalkomun işini yoxlayır. O vaxtda... Yəni, reket jurnalistika ilə məşğul idi də? Hə? Reket jurnalistika. Bəli, bəli. Artıq dəbə minmişdi. Bəli, bəli. Başqaları da filan gördün ki... Nəsə yaxşı... bir şey görünmür fəaliyyətində işçinin. Şübhəli məqamlar var. Siz o negatif halları aradan qaldırdınız. Bunları aradan qaldırdınız. Və jurnalın i̇ndi, özünün inkişafı baxımından. Aha. Hə. Mən gələndə jurnalın deməli tirajı 70 minə yaxın idi.
Kısa bir müddətdə il yarım, iki ilə ben bu 70 mini 170 mini qaldırdım. Yani jurnal 170 o qədər də qaldırdım. Çünki tənqidlər ciddiləşdi, daha obyektiv, daha zat. Hatta laf axırlara can, indi mən deyim, bəzən bir karikaturayla, karikaturanı sifariş edirdim. Zada. Rəssama. Bir karikaturayla elə bil ki, böyük bir feyleton gedirdi. Misal üçün, İndiki Azadlıq meydanında, o vaxtçı Lenin meydanında, Lenin heykəli yadınızdadır. Yadınızda olmasa da Kinoda Zadda görmüşsünüz. Yok, yadımda görmüşəm şəxsən. Kinoda Zadda görmüşsünüz. Rastamı çağırdım, dedim ki, orada heykəlin büstü necədir, onu çək. Lenin yerinə bir dənə qurt qoy. Aşağıda da qoyunlar, gül gətirib qoyur, qurdun qabağını. Bir səs çıxartdı ki, bu... Rəhmətlik Qasım Qasımzadə şair. Dedi, eyvah, sən şir ürəyi yemisən, bu nədir? Dedim, nə var şunu, nə var? Getdi. Sonra Sabirin il dönümündə, Mirzə Fətəli Sabirin il dönümündə, böyle razvarot deyirlər de, açıq vərəqlər açıq, orta səhifədə açıq. Azərbaycanın o vaxtı Mərkəzi Komitənin, büro üzvlərinin hamısının oxşarını, hamısını zad oturur. O andan qapı açılır, Sabir koltuğunda zadı, giriz içəri və altta yazılır, qalxın ayağa Sabir gəlir. Məhkəmə iclaslarında qalxın ayağa məhkəmə gəlirdi. Bəli. Demirlər. Yəni bir ittiham edir onları. Hə, ittiham. Böyük səsküyə səbəb oldu. Bir də Elaz müəllim, siz Borçalı Xeyriyyə Cəmiyyətinə rəhbər eləmişsiniz, zəif eləmirəmsə, o barədə də qısa məlumat verərdiniz. Bəli. Yəni bu cəmiyyətin fəaliyyəti bir vaxt məşhur idi yeri gəlmişkən 90-cı illərdə. Deməli o dövrdə 80-ci illərin axırlarında Azərbaycanda olduğu kimi Gürcüstanda da milli hərəkət. Bəli, başlanmışdı. Əslən Gürcüstandan olan ziyalıların əksəriyyəti buna qoşuldu və cəmiyyəti təşkil elədik. Cəmiyyətin elə ilk yığıncağında məni sədr seçdilər və mən bir neçə il işlədim. Yoldaşlar da yaxşı kömək elədilər. Haradasa 90-cı illərin axırlarında mən gördüm ki, artıq bizim cəmiyyətə biraz başqa cür baxırlar. Xülasə, mənim haqqımda yazılar çap elədilər ki, Eyvaz Borçalı cəmiyyətin möhürünü özü ilə qəbrə aparacaq filan. Bunlar da məni biraz incitdi. Ve bugün yığıncağı çağırdım, razılaşdıq. Təklif olunan namizədə möhürü də verdim, açarı da verdim, buyurun dedim. Beybaz müəllim, təşəkkür edirik. Belə maraqlı müsahibəyə görə və sizə can sağlığı diləyirik. Çox sağ olun, təşəkkür. Mən də sizə təşəkkür edirəm. Real TV-də Azərbaycanın əməkdar incisənət xadimi, şair, tərcüməçi, kinojurnalist Eyvaz Borçalının profili idi. Salamat qalın.